İbadət insanın təkəbbürünü, həsədini, paxıllığını, məniyyətini üzə çıxardır ya yox? Mühüm sualdır bu. İbadət insanın həqiqi kimliyini üzə çıxardır? İnsanın həqiqi kimliyi ibadətlə bilinir, bilinmir? Bəli. İbadət təkəbbürü sındırmaq üçündür. Ki hədislərimiz var nə qədər bunun barəsində. Xanım Zəhra'dan da hədis var. Amma məsələ budur ki, bəzən ibadat insanın təkəbbürünü sındırmaya da bilər. Bəzən ibadat insanın həsədini aparmaya da bilər. Bəzən ibadat insanın həqiqi kimliyini üzə çıxartmaya da bilər. İnsanın ibadatını, insanın dindarlığını, insanın dindarlığının keyfiyyətini nə vaxt bilmək olar? Nəylə müəyyən eləmək olar? Necə müəyyənləyə bilərsən? Mənim içimdə bir Təlhəy yatıb, bir Zubeyr yatıb, bir manəkəşlər yatıb, bir Əmmar yatıb. Bunu necə üzə çıxartmaq olar ki, mənim içimdə hansı yatır? O həqiqi kimlik. Bu nə vaxt düzə çıxır? Uscudü li adam. Adama səcdə et. Yəni adamın vilayətini qəbul elə. Mövz u vilayətə gəlməsə, vilayət mövzusu ortalığa gəlib çıxmasa heç kimin həqiqi kimliyi üzə çıxmayacaq. O sjudu adəm, adamə səcdə elə. Nə baş verir? Kiminsə həqiqi kimliyi üzə çıxır. Əbə və stekbərə ka namınər kafirin. Kafir oldu. Özdə kafirlərdən imiş, əvvəldən kafirlərdən imiş. 6000 ildə heç kəs bilmir bunun kafir olmasın. Mövzu vilayət və imamət məsələsinə gəlib çıxanda buyurur ka nəmin el kafirin. Bu indi belə olmadı ya. Bu elə əvvəldən belə idi. Sadəcə ibadatla üzə çıxmır da vilayət imtahanı ortaya çıxanda bilindi ki bu elə əvvəldən bu cərgədə döyüy imiş. 6000 ildə amma mələklərlə bir cərgədə görsənir. Vilayətsiz ibadat nə yaradır? Nəticəsi nə, nə olur? Əbov və stəkbərə ka namınə kafir, kafer elər insan. Vilayətsiz ibadət. Şeytanın elmi var idi? Bəli. Bizdən də çox. Mənəvi dərəcəsi var idi? Bəli, şeytan mələklərlə bir dərəcədə idi. Bir dənə vilayətə təslimiyyəti yox idi. Mən demirəm amma vilayəti qəbul eləmirdi. Vilayətə qəbul eləmək bir başqa mövzudur. O vilayətə təslim olmaq bir başqa mövzudur. Özümüzü vilayətə qəbul eləməyənlə aldatmayaq ki, biz vilayətə təslim olmuşuq. Vilayətə təslim deyildi. İbadəti nəyə çevrildi? Küfrə. Bu çox insanın nəqibətini müəyyən edən bir mövzudur o. Yəni mən 50 il Həzrət Əlinin dediyi namazı qılıb Allah eləməsin axırda ibadətim küfrə çevrilə bilər. Həzrət Əbəlfəz ki, o qədər fəzilət sahibidir? Niyə o məqama çatıb? Niyə Həzrət Əbəlfəz gedib o Babəl Havacı olub? Çox ibadət elib ona görə? Çox zikr elirdi ona görə? Çox Quran oxuyurdu ona görə? Hansı xüsusiyyət Həzrət Əbəlfəzli aparıb o məqama çatdırıb? Hazrat Əbülfəzli o məqama çatdıran bir üst nə idi? İmamın istəklərini yerinə yetirməsi. Əbülfəzli Əbülfəzi deyən o idi. Gəldirdi ağa mən gedim vuruşum. Dedi, yox, sən vuruşma, sən gəl su gətir baş üstə. Axı niyə mən su gətirəm? Su gətirməyə başqa adam yoxdur. Mən gərək vuruşum. Nə heç zərrə düşüncəsi yoxdur. Sən su gətir, mən geyim su gətirəm. Hər nə desə baş üstə. İmam Zaman ağa deyir: "Mən harda oluram? Harda mənim huzurum var? Hansı məclisdir ki, mən o məclisə mütləq gələrəm? Əmim Əbülfəzlinin rozası deyən məclisə deyir mən gələrəm. Nə istəyirmişə başasansın. İstəyirsə desin ki, Abbas kimisini mən istəyirəm. Mənə Əbülfəz lazımdır. Mən sizi Əbülfəz kimi görmək istəyirəm." Zuhura hazırlaşmaq istəyirsən, özünə hədəf qoy ki, müstəbəminə ağlı olacam. Belə hazırlaş Zuhura.